Sən xanım, bu Nəcməddin Sadıqovun statusu ilə bağlı. Nəcməddin Sadıqov Rusiyanın faktiki olaraq canişini olubdur. Azərbaycan ordusunda bütün ordudakı səlahiyyətlər onun əlində olub uzun illər. Böyük bir şəbəkə qurub, böyük bir casus cinayətkar şəbəkəsi qurub. Mən düşünürəm ki, burada və istisna eləmirəm ki, elə hakimiyyətin müxtəlif qanadlarında 5-ci kolon nümayəndələri var ki, onu müxtəlif vasitələrlə qorumağa çalışırlar. Rusiyanın tapşırıqları. Amma onun ki, siz də qeyd etdiyiniz kimi, ətrafı, yaxın ətrafı artıq həbs olunur, onun Müdafiə Nazirliyindəki mövqeləri sarsıdılır asta-asta. Mən düşünürəm ki, Nəcməddin Sadıqovun da istintaq altına və yaxud həbsə alınacağı gün heç də uzaqda deyil. Ona görə ki, Tərtər qətliamının əsas planlaşdırıcı, əsas belə deyək də, ruhlandırıcı və həyata keçirici şəxslərindən biri və birincisi bəlkə də Nəcməddin Sadıqovdur. Nəcməddin Sadıqov xəyanətkardır. O həmişə xəyanətkar olub. Onun bütün fəaliyyəti Azərbaycan dövlətinə xəyanət olub. Azərbaycan ordusuna, Azərbaycan ölkə dövlətinə ziyan vurmaq olubdur və o cəzadan kənar qala bilməz. Əgər Xanlar Vəliyev, Nəcməddin Sadıqov, Zakir Qaralov, Rüstəm Usubov, Nəcməddin Sadıqovun o bacısı oğlu, Tərtər qətliamının fəal iştirakçılarından olan Ramil Əsgərov, Hikmət Həsənov, Xanlar Vəliyevin müavini Şəfayət İmranov, bunlar da həbs olunmayacaqlarsa, onda Tərtər işi çözüldü deyə bilmərik. Tərtər iş isə mütləq çözülməlidir. Çünki bu məsələ çözülmədikcə, bu Azərbaycanda bir destabilizasiya faktoruna çevriləcəkdir. Ona görə ki, insanlar bugün həqiqətən, mən bu insanlarla çox sıx ünsiyyətdəyim, çox yaxın təmasda, təmasdayım hal-hazırda. Mən deyə bilərəm, bu insanların heç bir siyasiləşmə, siyasi tələblər irəli sürmək nəinki əhvalı yoxdur, onların heç belə düşüncəsində də bu yoxdur. Geri gəlmişdə mən özüm də dəfələrlə çıxışlarımda demişəm, deyirəm ki, bu məsələni siyasiləşdirmək olmaz. Bu, siyasətdən daha böyük məsələdir. Bu, Azərbaycan xalqının, Azərbaycan dövlətinin mövcudluğu məsələsidir. Yəni, buna eksistensial məsələ deyirlər. Ona görə də bu insanlar həqiqətən ümidlə ölkənin siyasi rəhbərliyinə baxır. Bu insanlar deyir ki, mənə dəxli yoxdur, mənim üçün ölkə prezidenti Ali Başkomandandır. Yəni, bu adamlar hərbiçilərdirlər. Başına bu faciələr gətirilərlər. Sabah məni Ali Başkomandan çağırıb göndərsə döyüşməyə, mən yenə gedəcəm. Və yeri gəlmişdən 44 günlük müharibədə, bilirsiniz, Tərtərdə işgəncə görmüş insanların bir xeylisi getdi döyüşdü. Özü də necə oldu? Müdafiə Nazirliyi həmin o döyüşlərdən sonra onları yenidən tərxis elədi. Çox maraqlı. Bu işin həlli o zaman olacaqdır ki, ölkənin siyasi rəhbərliyi və şəxsən İlham Əliyev özü aktiv şəkildə bu məsələyə müdaxilə edəcəkdir. Və mən düşünürəm ki, müdaxilə edəcəksə, onun dəstəyi də yetərincə olacaq.